Hər vaxtınız xeyir dəyərli dinləyicilər, eləcə də izləyicilər. Mən Xanlar Metevin təqdimatında gündəm Qarabağ verilişini dinləyirsiniz. Biz eləcə də izləyə bilərsiniz sosial şəbəkələrdən, Facebook-dan və YouTube-dan CBC FM Azərbaycan yazmaqla. Təbii ki, görüş başladı. Çoxdan gözlənilən görüş idi və görüşü hamı ayın 21-nə gözləyirdi, amma daha tez başladı bu görüş. Elə bu istiqamətdə görüş və daha sonra hansı addımlar atılacaq, nələr ümumiyyətlə razılığa gəliblər, nələr razılığa gəlməyiblər, ümumiyyətlə nə gözləyirik biz bu görüşdən, bu istiqamətdə bizim dəyərli politoloqumuz Mübariz Göyüşlüyünü danışacaq. Hər vaxtınız xeyir, Mübariz. Salamlayıram, hoş gördük. Mübariz mənim, görüş başladı. Birinci sual o idi ki, məni və hər kəsi maraqlandıran niyə tez baş tutdu? Mən hesab edirəm ki, bu cür önəmli məsələləri gecikdirmək olmaz. Yəni, bu sadəcə 6-cı görüş idi. Yəqin ki, bundan sonra da görüşlər keçiriləcəkdi və bu zorakılıq hadisələrindənsə, atəşkəsin pozulmağındansa təbii ki, ermənilərin günahı ucubatından baş verir bu hadisələr. Danışıqlar aparmaq, belə deyim, müzakirələrin getməsi daha faydalıdır düşünürəm. O mənada 21-i deyil, 15-i olması da önəmlidir. Hesab edirəm ki, bundan sonraki görüşlərin də vaxtını çox uzatmağa gərək yoxdur. Təbii ki, nəticəli olmalıdır görüşlər. Münaqişədən əvvəlki vəziyyətdəki kimi deyil. Yəni, görüşlər keçirilirdi. ATƏT-in keçmiş o Minsk qrupunun həmsədirləri gəlirdi və çıxıb gedirdi. Turist səfərlərinə dönmüşdü. Yəni, amma bu görüşlərdən sonra verilən açıqlamalarda bir ümid yaranır. Ümid yaranır. Maraqlıdır, ümid yaranır deyəndə nəyə nəzərdə tutursunuz? Yəni, nəyə ümid yaranır? Biz çünki hər dəfə görüşdən sonra yenə Ermənistanın təxribatını görürük və insanlarda bir sual yaranır ki, hər dəfə Paşinyan otaqdan məyus çıxır, amma yenə bildiyini eləyir. Mən artıq, belə deyək, təbii ki, tam da Paşinyanı bu məsələlərdən, belə deyək, məsuliyyəti yoxdur, bu məsələlərdən kənar tutmaq istəmirəm, amma Rusiya Xarici İşlər Nazirliyinin son bəyanatından sonra belə bir təəssürat yaranır ki, bu proseslərdə Paşinyandan və onun yaxın komanda üzvlərindən daha çox Rusiya gərginliyin olmasında maraqlı görünür. Çünki hətta Rusiya Xarici İşlər Nazirliyi az qalır açıqlama versin ki, Paşinyan nahaqdan Qarabağı Azərbaycanın ərazi bütövlüyü kimi tanıyıbdır. Yəni, adam düzdür, Rusiyanın İşğalçı və agresiv mahiyyətini bildiyimizə görə və 200 ildən çoxdur bizə tanış olan bir dövlət olduğumuza görə təəccüblənmirik. Amma bu şəkildə açıq açıq mətnlə belə bir məsələdə bəyanat verməsi, təhdid eləməsi və agresiv yanaşması bax bu qəbul edilən deyil. O anlamda mən düşünürəm ki, sahədə təmas xəttində şərti sərhəd ərazisində, istər Qarabağ İqtisadi rayonunda atəşkəsin pozulması ən arxasında Rusiya dayanır. Yəni, artıq belə bir təəssürat yaranmağa başlayır. Yəni, əgər Paşinyanın Azərbaycanın 86.6 min kvadrat kilometr ərazisinin tanımasını Rusiyanı qıcıqlandırır və narazı salırsa, demək ki, bu belə deyək, gərginliyin də baş verməsinin əsas səbəbkarı Rusiya və onun bölgədəki sülh yaratmalı olan, amma sülhü deyil, agresiyanı və gərginliyi artıran missiyasının üzərindədir bu məsələlər. Təbii ki, indi Rusiya maraqlı deyil bu məsələnin həllində. Çünki maraqlı deyil niyə? Məsələ həvsəlini tapsa, Rusiyanın burada heç bir önəm olmayacaq. Bəli. Yəni, regionda olmayacaq. Bəli, və bundan narahatdır. Sizcə, Rusiya araya necə qatacaq? Zatən qatır. Xankəndində miting keçirmək bu elə qızışdırıcılıq prosesidir. Brüsseldə biz görürük ki, normal danışıqlar getdiyi halda, yəni pozitiv açıqlamalar verilir. Düzdür, razılaşmalarla bağlı məsələlər geniş açıqlanmır və şərh edilmir. Anlaşılandı, çünki çox böyük gərginlik var bu məsələlərin üzərində, məhz Rusiya tərəfdən. Və bu gediş, amma gedişat müsbət qiymətləndirilir. Biz də hesab edirik ki, elə müsbətdir bu məsələlər və belə bir situasiyada Rusiyanın davranışları, o dediyim mitingin baş verməsi, Qarabağ İqtisadi rayonunda ki, bir qrup terrorçunu qızışdırıb, onların əli ilə belə deyək, gərginlik yaradılması, eskalasiya məsələləri və s. Bax, bunlar hamısı həm təəccüb, həm təəssüf, həm də hiddət doğurur. Başqa bir ölkənin, Ukraynanın
ərazisinə hücum eləyən, onun dünya tərəfindən tanınan, BMT tərəfindən tanınan sərhədlərini pozan, şəhərləri, kəndləri işğal eləyən, minlərlə, on minlərlə insanı öldürən bir dövlət gəlib bizə, belə deyək, ərazi bütövlüyü, suverenlik, beynəlxalq hüquq, ədalət və s. məsələlərdən heç nə danışa bilməz. Və Rusiya dövləti, onun bölgədəki bu sülh yaratma missiyası, 5-ci kolonu, hərbi siyasi elitasının dəstəklədiyi o Ermənistandakı terrorçu qruplar və mən düşünürəm ki, Azərbaycanın daxilində də bu qruplardan var. Bunlar bölgədən əlini çəkmədikcə, bizim bu məsələləri tənzimləməyimizdə çətinliklər təbii ki, çıxacaqdır. Amma Rusiya və onun dəstəklədiyi qüvvələr bir məsələni unutmasınlar ki, 30 il əvvəlki vəziyyət deyil. Yəni, Rusiya hər istədiyini eləyə bilməz burada. Eləyə bilməz. Amma burada eləyə bilməz. Təbii ki, Qarabağda ermənilərin başını alada bilir və küçələrə çıxarda bilir. Aksiyaların axırı necə olacaq? Nəticəsiz olacaq. Yəni, bu... Orada yaşayan insanlar nəyə başa düşmür ki, yollara? İnsanlar başa düşür, xanlar bəy. Mən düşünürəm ki, sadə ermənilər, azərbaycanlı erməni, Azərbaycan vətəndaşı olan azərbaycanlı erməni ifadəsi altında yaşamaq istəyirlər Qarabağda, rahat və dinç şəkildə. Sadəcə onlar həmin o terrorçu qrupun və onları dəstəkləyən Rusiya dövlətinin müəyyən qüvvələrinin belə əsir girovuna çevriliblər. Elə Rusiya onları orada blokadaya alıbdır. Yalandan bütün dünyaya barbar bağırırlar ki, ki Azərbaycan blokadaya alıb. Azərbaycan niyə blokadaya alsın ki? Biz Laçın sərhəd keçid məntəqəsindən buraxırıq da insanları və keçib gedən insanlar kimdir? Ermənistan vətəndaşı olan ermənilərdir. Biz niyə onlara problem yaradaq ki? Azərbaycanın yeganə quru sərhədi Ermənistanla açıqdır ki, biz də onlara heç bir problem yaratmırıq. Yəni, niyyətimiz olsa yaradarıq. Bax, görürsünüz, biz bağlamışıq oranı, ona görə ki, qaçaqmal keçirdirlər, ona görə ki, ateş açırlar bizim qəhrəman sərhədçilərimizə. Bizimkilər də Ağdamı dedir. Bəli, qəbul edilməyən məsələlərdir. Amma biz bununla belə yenə humanizm göstəririk, xəstələrin keçməsi üçün şərait yaradırıq və Bərdə Ağdam yolu ilə humanitar dəstək göstərməyə, digər istiqamətlərdə dəstək göstərməyə, təminat verməyə razılaşırıq. Amma bu dəfə Rusiya sülh məramları başqa bir yola əl atırlar. Xocalı aeroportu vasitəsilə Azərbaycanla razılaşdırmaz. Azərbaycan icazəsi olmadan uçuşlar həyata keçirir. Yəni, bunlar qəbul edilən məsələlər deyil. Bura Azərbaycan ərazisidir. Yəni, biz qədim Azərbaycan şəhəridir, Dərbənd. Biz iddiamızı qoyuruqmu ortaya Rusiyaya? Qoymuruq, başa düşürük ki, tarixdir bu məsələlər deyək ki, Dərbənd zamanında Azərbaycan olubdur. İndi Rusiyanındır və dünya tərəfindən tanınan sərhədlər var. Və yaxud da ki, biz Rusiyanın orada yaşayan türk xalqlarına qarşı soyqırımlarını, faciəvi hərəkətlərini dünya birliyi tərəfindən qaldırırıqmı? Qaldırmırıq, hesab edirik ki, Rusiyanın öz daxili məsələsidir. Yəni, yetər bu qədər agresiv işğalçı siyasət. Rusiyanı idarə eləyən artıq hərbi siyasi elitanın, hazırki hərbi siyasi elitanın görünür yeni metodlarla idarə etmə onların belə deyək, təfəkkürünə yerləşmir. Və anlamırlar ki, 30 il əvvəlki idarə etmə ilə bunları apara bilməzsən bu məsələləri. Apara da bilmirsən. Yəni, bütün dünyada Rusiya əleyhinə ölkələr birləşirlərsə, ən azı bunu qəbul etməlidirlər ki, vəziyyət çox gərgindir. Rusiya üçün gərgindir. Və yeganə səni dəstəkləyən 3-4 ölkə varsa, onun biri Azərbaycandır, digərisi Türkiyədir. Nə etmək istəyirsən? Yəni, bunları da özünə qarşı qoymaq istəyirsən. Ya və Azərbaycanla Türkiyə sənin üçün Ukrayna deyil. Yəni, bu məsələləri anlamaq lazımdır. Yəni, Şah Nazaryan belə bir açıqlama yəni ki, əməliyyat olacaq. Azərbaycan antiterror əməliyyatı keçirdəcək. Azərbaycan zaten antiterror əməliyyatını keçirir. Yəni, qisas 2 əməliyyatı ilə antiterror əməliyyatıdır. Yəni, biz əməliyyatları genişləndirmirik sadəcə olaraq. Biz 30 il səbirlə gözləyən bir millətik, dövlətik. Amma bundan sonra 30 il daha gözləmək fikrimiz yoxdur. Yəni, bu 30 il uzana bilməz, uzanmamalıdır. Yəni. Rusiya sülh məramları da 2025-ci ildə hesab eləm ki, rədd olub çıxıb getməlidir Azərbaycan torpaqlarına. Türkiyə Prezidenti Erdoğanın mən fikirlərini bu mənada dəstəkləyirəm. Çox haqlı olaraq bu məsələləri gündəmə gətirdi. Və Rusiya o 10 noyabr bəyanatına çox istinad eləyir. Hər bir məsələdə ona əsas gətirir ki, məhz bunun ətrafında getməlidir danışıqlar və yalnız belə çıxır ki, yalnız Moskvada getməlidir danışıq. Amma Rusiyanın davranışları və o sənəddə əks olunan maddələri, bəndləri icra etməməsi onu göstərir ki, bir müddətdən sonra bu sənəd qüvvədən düşmüş olacaqdır. Yəni aparılan danışıqlar da başqa sənəd ortaya çıxaracaqdır. Biz
Orada yalnız bir bənddə olan məqamı deyəcəm. Qeyri-qanuni erməni silahlı birləşmələri çıxarılıb mı ərazidən? Yox. Çıxarılmıyıb. 8-10 min orada terrorçu var. Nə məqsəd güdürsən bunları dəstəkləməkdə? Sən bəs sülh yaratma missiyası ilə bu məsələləri tənzimləyəcəkdin, bölgədə etimad mühiti yaradacaqdın, qarşı tərəflər arasında etimad mühiti yaradacaqdın. Bəlkə də yenilikçi, bax bunu etimad mühitinin yaradılması üçün enerjisini və imkanlarını sərf eləsə Rusiya, daha çox hörmət qazanardı, daha çox etimad qazanardı. Daha çox bu quruculuq, bərpa, ondan sonra ticarət, nəqliyyat, kommunikasiya, bu cür iqtisadi, sosial məsələlərdən fayda götürə bilərdi. Nəinki bu cür agressiv çalışmalar, yəni bu qədər yükü heç Rusiya dövləti özü saxlaya bilməyəcəkdi. Bu qədər gərginlik yükünü Rus xalqını bu qədər yükləmək doğru deyil. Türkiyə prezidentinin çıxışından sonra əslində Rusiya agressivləşdi. Qarabağda başladı belə. Yəni bilirsiniz, sanmıram. Yəni Rusiya Türkiyə prezidenti bir neçə gündür bu açıqlamanı veribdi. Bəs 3 ilə yaxındır Rusiya həmin o bəyanatda qeyd olunan maddələri icra etmir. Bəs nə zaman icra edəcəksən bunları? Yəni, qaçqınların və məcburi köçkünlərin geri qaytarılması deyərkən bu yalnız ermənilərə mi aiddir? Məsələn, Xankəndində yaşayan azərbaycanlılar, bəs Xocalıda o 92-ci ildə Rusiyanın 366-cı alayının vəhşicəsinə soyqırıma məruz qoyduğu, oradan qaçıb zorla canını qutaran Xocalılar, onlar nə zaman qayıdacaqdır? Bəs bunlar da qaçqın və məcburi köçkün düşübdür. Aha, Armen Qriqoryanla görüş yəqin ki, yadınızdadır və erməni mətbuatında da oxudunuz ki, orada 7 bənd qoyulmuşdu Ermənistan qarşısına Vaşinqtonda. Və orada bir maddə var idi ki, Ermənistanın cənubunda Azərbaycanın 65 min qaçqını yerləşdiriləcək. Qərb Azərbaycan söhbəti əslində orada açıldı və artıq demək olar ki, okeanın o tərəfi də maraqlıdır Qərb Azərbaycanda. Və Ermənistan tamamilə Qarabağ məsələsinə əl çəkməlidir. Rusiya Zəngəzur məsələsində iştirak etməməlidir. Yəni bəndlərdə onlar var idi, məndən yaxşı bilirsiniz ki. Və bundan sonra artıq Rusiya başladı yenə agresivləşməyə. Rusiya başladı artıq təzyiqlər göstərməyə, Ermənistana insanları hamısını çölə başladı çıxartmağa və hakimiyyətə qarşı gətirməyə. Çırpıntılarıdır Rusiyanın. Yəni bu Qərb Azərbaycan məsələsi də gerçəkləşəcəkdir. Bu bizim təbii haqqımızdır. Bunun üçün faktlar var, sənədlər var. Bu insanlar orada yaşayıblar. O insanların böyük əksəriyyəti sağdır hal-hazırda və o insanların qaçqın düşməsini sübut edən sənədlər ortalıqdadır. Maddi mədəniyyət abidələri ilə bağlı video kadrlar, foto kadrlar bunlar hamısı ortadadır. Yəni bu məsələlər gerçəkləşəcəkdir. Biz heç kimsənin torpaqlarına iddia etmirik. Biz işğalçı deyilik. Hər yəq Qərbi Azərbaycan da, Dərbənd də, Dərbənddən şimal ərazilərdə yeri gəlsə, Azərbaycana türk xalqlarına məxsusdur. Bu tərəfdən Təbrizdən. Bəli. Amma biz bu məsələləri gündəmə gətiririkmi bu şəkildə? Xeyr, biz mədəni və vətəndaşlıq və orada yaşamaq hüquqları ilə bağlı məsələləri gündəmə gətiririk. Qərbi Azərbaycanlılar indiki Ermənistan ərazisində yaşayıblar və yaşayacaqlardır. Onlara təhlükəsizlik təminatı verilməlidir. Onlar oradan qaçqın salınarkən itirdikləri onlara qaytarılmalıdır. Ermənistan buna görə məsuliyyət daşıyır. Nə? Yəni, Qarabağda törətdiklərinə görə də cavab verməlidir. Ermənistandan azərbaycanlıları qaçqın salarkən bizim oradakı maddi mədəniyyət abidələrimizə, bizim yaşayış yerlərinin adlarının dəyişdirilməsindən tutmuş hər bir məsələyə qədər hansı zorakılıqlar baş verirsə, buna görə cavab verməlidir. Yəni, bilirsiniz, bəzən belə bir sual yaranır ki, axı bu nə zaman olacaqdır? Bu proses zaten birdən-birə olmayıbdır. 200 il ərzində baş vermiş bir prosesdir. Yəni ermənilər birdən-birə bu mərhələyə gəlib çatmadılar ki, 1800-cü illərdən qanlı Rusiya imperiyasının dəstəyi ilə bura köçürülən ermənilər yavaş-yavaş 200 il ərzində bu prosesi gətirib bu həddə çatırdılar. Yəni biz 30 ilə, 5 ilə, 3 ilə bu məsələnin həll olunacağını gözləmək sadə löflük olardı. Amma önəmli olan odur ki, təməli qoyuldu. Bəli, özü də Azərbaycan dövlət olaraq bu məsələnin arxasında da əvvəl ictimai təşkilatlar səviyyəsində yürüdülürdüsə bu iş. İndi rəsmi səviyyədə dövlət tərəfindən qoyulubdur bu məsələnin əsası və cənab prezident öz doğum günündə Qərbi Azərbaycan icmasının ofisində oradan olan ziyalılarla görüşü çox ciddi bir mesajdır. Əvvəl qaçqınlarla görüşürdü. Bəli. Füzulidə, Tərtərdə və digər ərazilərdə qaçqın şəhərciklərinin açılışlarını edirdi, məktəblərin açılışlarını edirdi. İndi
artık o misiya tamamlandı. Bəli. Növbəti misiya var və növbəti misiyada artıq bir mesaj verildi və təbii ki işlər də görüldü. Təkcə mesajdan bir yekunlaşmadı. Və inanırıq ki tez bir zamanda yəni bu məsələdə səhlini tapacaq. Çünki Azərbaycan tam olaraq istəkli idi burada. Bəli. Çox təşəkkür edirəm mübariz müəllim sizə. Çox sağ olun. Var olun, minnətdaram və qeyd etmək istəyirik ki, gündəm Qarabağ verilişi yekunlaşır. Siz isə bizi dinləməkdə, eləcə də izləməkdə davam edin. Sağ olun, salamat qalın.